Mədəni mənimsəmə ilk dəfə 1980-ci illərdə aktuallıq kəsb edən, son 15 ildə isə mainstreamdə fəal müzakirə olunan məsələdir. O ilk növbədə ABŞ-da və Avropa ölkələrində gündəmə gəlmiş, müstəmləkə siyasətinin mədəni təsirlərini təhlil edərkən üzə çıxmışdı. Mədəni mənimsəmə daha böyük icmalar tərəfindən balaca və marginal, diskriminasiyaya məruz qalmış və böyük icma nümayəndələri qədər səsi olmayan icmaların mədəniyyət və irsinin sui-istifadəsindən ibarətdir. Niyə bu məsələ önəmlidir və niyə adamlar mədəni mənsubiyyətlərindən asılı olmayaraq bir-birinin ənənə, musiqi, geyim və digər mədəni simvollarından istifadə edə bilməzlər? Sözügedən problemi ortaya qoyan tənqidçilər deyirlər ki, mədəni mənimsəmə bu yolla balaca icmaların mədəniyyətini ləğv edir və ən önəmlisi, bu icmaları pul qazanmaq imkanından məhrum edir. Mədəniyyət balaca icmaların kapitalıdır. Lakin əlverişsiz həyat şərtləri ucbatından mədəniyyət həmin icmalar tərəfindən istifadə olunub gəlir mənbəyinə çevrilə bilmir. Məsələn, Amerika qitəsindəki yerli xalqların ənənələri və geyimləri böyük korporasiyalar tərəfindən gəlir mənbəyinə çevrilib. Bu hal həmin mədəniyyət təcrübəsinə hörmətsiz yanaşma ilə yanaşı addımlayır. Adamlar turist paketləri alıb şaman iş adamları ilə ayahuasca kimi ritualları bir həftəlik ezamiyyət zamanı həyata keçirirlər. Eyni zamanda bu satılan rituallar yerli Amerika xalqlarının əsl mədəniyyəti kimi qələmə verilir. Beləliklə həqiqətən də bu irsin nümayəndələri öz mədəniyyətində bir oyuncaq və karikaturaya çevrilir. Bu proseslər musiqidə də, kinoda da, dəbdə də müşahidə oluna bilər. Mədəniyyətin oğurlanması və onun istehlak obyektinə çevrilməsi ilə yanaşı, mədəni mənimsəmə egzotifikasiya ilə də bağlıdır. Hər iki halda bir fikri əminliklə vurğulamaq olar. Həm egzotik bir baxışla fərqli mədəniyyətlərə baxan sənət adamları, həm də icmaların mədəniyyətini öz mənafeyini artırmaq üçün istifadə edən fərdlər və korporasiyalar bu mədəniyyətləri dərindən tədqiq edib tam olaraq anlamayanlardır. Dünyanın ən məşhur cizgi film şirkəti Disney istehsal etdiyi filmlərdə progressiv görünmək və beləcə mənfəətini artırmaq məqsədi ilə mədəni mənimsəməyə əl atıb. Bunun bariz nümunəsi 1995-ci ildə istehsal olunan cizgi filmidir. Bu film İngilis əskəri kapitan John Smith və Pocahontas arasındakı alovlanan eşqdən bəhs edir. Eyni zamanda fonda ingilislər yeni dünyada torpaqlar zəbt edən nikbin qəhrəmanlar kimi təsvir olunurlar. Film sanki iki fərqli mədəniyyətin təmsilçiləri arasında məhəbbətin yarana bilməsinə və hamının qulağını dəlmiş multikulturalizm şərəfinə mədhiyyədir. Lakin cizgi filmindəki olaylar qətiyyən tarixi həqiqəti əks etdirmir. Səciyyəvidir ki, Şimali Amerikanın yerli Powhatan qəbilələri egzotik səpkidə və vəhşi kimi sərgilənir. Yerli qəbilələrin mədəniyyəti bir karikatura kimi təsvir edilir. Gözəl, arıq, uzun saçlı Pocahontas nənəsi olan söyüd ağacına dərdlərini danışıb ondan məsləhət istəyir. İndi oxucu belə bir sual verə bilər. Bu axı cizgi filmidir, uydurma hekayədir, təxəyyülün məhsuludur. Niyə müəllif cizgi filmindən sənədli film dəqiqliyini gözləyir? Ona görə ki, filmdə həqiqi tarixi şəxslərin adları çəkilir və tarixi hadisələr işıqlandırılır və yerli Amerika xalqlarının həqiqi taleyləri heç də ürək açan olmayıb. Hər halda real Pocahontas çox güman, xoşbəxt taley yaşamayıb. Kapitan John Smith isə müstəmləkə istilasının liderlərindən olub. Cizgi filmdə təsvir olunan tarixi dönəm həmin yerli qəbilələrin demək olar ki, yer üzündən silinməsi ilə nəticələnib. Film isə tam əks mesajı ötürür və keçmişdə baş verən hadisələri göz ardına vurur. Bu filmdə həm tarixin, həm də yerli qəbilələrin mədəniyyətinin mənimsənmiş olduğunu görürük. Onu da deyək ki, son zamanlar mədəni mənimsəmə söhbəti bir çoxları tərəfindən təhrif olunmuş şəkildə yozulur. Günün sonunda biz hamımız bir planetdə yaşayırıq və mədəniyyətlərin bir-biri ilə sintezi normal, daima baş verən və gözəl nəticələr doğuran bir prosesdir. Azərbaycana gələndə isə məsələ mürəkkəbləşir. Azərbaycan böyük İslam mədəniyyət arealının önəmli bir hissəsi olduğu üçün onun mədəniyyəti müxtəlif təsirlərin altında formalaşmışdı. İran, Orta Asiya, Rusiya, Türkiyə, Avropa, Şərqi və Cənubi Asiya və Yaxın Şərq mədəniyyətləri Azərbaycan mədəniyyətini müxtəlif tarixi periodlarda formalaşdıran güclər olmuşdu.
Lakin Azərbaycan mədəniyyəti sintez əsasında formalaşan yeganə mədəniyyət deyil. Koreya mədəniyyəti də müxtəlif təsirlər altında formalaşdığına görə bir çox Koreyalılar üçün mədəni mənimsəmə problemi qəribə və qeyri-təbii gələ bilər. Amma təkrar etməyə dəyər ki, bu məsələnin ortalığa qoyulması adamları yaradıcılıqdan çəkindirməməlidir. Sadəcə onlar yaradıcılıqlarında mədəniyyətə hörmətlə yanaşıb, onun əsasında yeni əsərlər yaratmağa çalışmalıdırlar. Bu arada bir Azərbaycanlı və ya Koreyalı və ya müəyyən icmai mənsub olan şəxs yenə də mədəni mənimsəmədə tutulub ittihamlana bilər. Çünki hər kəs öz ev tapşırığını yerinə yetirməlidir. Ev tapşırığı deyəndə mədəniyyətin hər hansı qolunun tədqiq olunması nəzərdə tutulur. Meyxana 2000-ci illərdə Aynas kanalında mütəmadi sərgilənsə də submədəniyyət statusunda qaldı. Meyxanadan istifadə etmək istəyən musiqiçi onu heç olmasa biraz tədqiq etməli idi. Meyxananı yazdığı musiqidə geniş tətbiq edən Yatusiba bu janr haqqında elmi iş yazmış və mahnılarında onun xüsusiyyətlərindən düşünülmüş və özünə məxsus şəkildə istifadə etmişdi. Çağdaş klassik Azərbaycan musiqisinə gələndə Rəhilə Həsənovanın Azərbaycan xalçalarından ilhamlanıb, məsələn, Pirəbədil kompozisiyasında xalça toxunmasına xas ritmi təqlid edərək maraqlı bir bədii nəticə əldə etməsi müsbət nümunə kimi qeyd oluna bilər. Və Vaqif Mustafazadənin caz muğamı da sintezin maraqlı bir nümunəsidir. Avroviziya mahnı müsabiqələrində iştirak edən Azərbaycan ifaçıları üçün Skandinaviya bəstəkarları tərəfindən orta statistik Avropa hiti səpkisində yazılmış mahnılara Zurna balaban və ya muğam sədalarının əlavəsi yamaq təsiri bağışlayaraq mədəni mənimsəməyə əyani nümunə ola bilər. Beləliklə, mədəni mənimsəmə qəliz bir məsələdir. Amma hər hansı bir yaradıcı insan ilham aldığı mədəniyyəti tədqiq edib, ona dəyər verib, həmin mədəniyyətin nümayəndələrini də yaradıcı prosesə hər hansı yol ilə qatmağa çalışmalıdır. Bu məsələdə yaradıcı kütlə öz yaratma hüququnu imtiyazların olub-olmaması nöqteyi nəzərindən dəyərləndirməlidir.